Hörmətli tele internet tamaşaçıları, informasiya məkanından məlumdur ki, mənəvi vətənimiz Azərbaycanda Xəzər dənizinin günəşli neft-qaz yatağında baş verən təbii fəlakət hadisəsi dünya Azərbaycanlıların sarsıntısına səbəb oldu. Hadisə zamanı fədakar neftçilərimizin, əməkçilərimizin təbii fəlakətə qarşı mübarizəsi zamanı 29 nəfər öz həyatını sona verdi. Bu hadisə bütün bəşəriyyətdə Azərbaycanlıların dərin kədərinə səbəb oldu. Bu kədəri dünya Azərbaycanlılarından yanaşı Gürcüstanda yaşayan soydaşlar da böyük kədərlə qəbul etdi. Biz bu kədəri hamımızın kədərimiz kimi qəbul edirik və baş verən bu faciəli hadisədə 63 nəfər fədakar işçinin 29 nəfərinin həyatının dəyişməsi böyük bir itki kimi qəbul edildi. Bu itkidə ailələr, dövlət rəhbərliyi böyük mənəvi əziyyət çəkdi. Gürcüstan azərbaycanlıları da yaranmış bu təbii fəlakət zamanı ömrünü itirən 29 fədakar neftçi dərin hər birini ailəsinə dərin hüzünlə başsağlığı verir və kədərlərini bildirir. Gürcüstanda yaşayan azərbaycanlılar bu kədəri bölüşürlər və bu kədəri Gürcüstan azərbaycanlıları adına Gürcüstanda fəaliyyət göstərən bütün icmalar, pedagoji müəllim kollektivləri, qeyri-hökumət təşkilatları hamısı bu kədəri öz kədəri kimi qəbul edir. Allah rəhmət etsin. Amin.